gəlirsiniz. Hoş gündür bizlə paylaşırsınız, hoş gəlmişsiniz. Allah sizlərdən razı olsun, sizi baş tacımısınız. Müəllimlər bizim üçün çox dəyərlidir. Əlbəttə ki, müəllim ikinci valideyndir. Bizə valideynlər də müsaade olmuşuz. Bugün həyatda nəyə nail olmuşuzsa, sizlərin sayəsində nail olmuşuz. Allah müəllimlərimizə rəhmət eləsin. Burada olsun. Başımız da sağ olsun. Həyat da davam edir. Sizləri dəvət eləmişik. Bir dəqiqə var mı? Dilim olasın. Deməsəm mən böyle. Buna bak. İlerine o ise yapma. Biz elə məktəb sorandan dərk. Verəm, tutarmaqda qala yox. Ondan qabaq da dərk eləmişdik. Özümüzdə onlar uşaq biz sizin xəttinizdə çox dəqiqsiniz, çox sizin nazınızla oynamışsınız. Bax, sizlərin sayəsində bax, hər bir şey. Çok sağ olun. Sağ olun. Biz de öz minnettarlığımızı bildiririk. Bizi belə hürmətlə qarşıladığınıza görə, yada saldığınıza görə biz öz minnettarlığımızı sizə bildiririk. Sizə həyatın ən şirin niməti, can sağlığı olsun, can sağlığı qismət olsun. Həyatda həmişə uğurlar sizin açıq olsun. Ailə xoşbəxtlik, can sağlığı. Düzdür. 16-cı ildə arasında təqribən 10 il geçir. Bu 10 il müddətində vicdan haqqına gələn uşaqların əsəriyyətini Allah həmişə xoşbəxt eləsin. Elə dəyişilir ki, tanıya bilməli. Aramızdan gedənlər də olsun, həm müəllimlərdən, həm də uşaqlardan. Rəhmətliyə gedənlər Allah qəni-qəni rəhmət eləsin. Kalanlara uzun can sağlığı, bizi belə saydığınıza göre minnettarlığımızı bildirerek size uzun can sağlığı. Sizin zəhmətinizin qiymət verir. Çok sağ olun. Əvəzi yox. Minnettar. Çok sağ olun. Həyatda dünyanın ən ağır peşəsi, ən ağır peşəsi, ali peşəsi. Qədir bilər. Qədir bilər. Müəllim sənəti elə bir qurulmaz sənəti. Haraya baxırsansa müəllimin əlinin altında. Öz şagirdlərimizi biz görürük, özümüzdən yüksəkdirsə, bizim həyatımızdır. Müəllimdə yüksək heç nə yox, əmin olun. Mənə görə elə. Düzdür. İndi mən özümdən yüksək vəzifədə işləyən şagirdlərimi görürəm, fərəhlərim. Budaqlarını tərpədir, vicdan olur. Elə də bütün müəllimlərin haqqı. Müəllimin bəhrəsini sizi belə xoşbəxt görürlər. Əlbəttə müəllim. Onun hərəkət özünə göstərməsi qarşıdır. Buyurun, mən deyəcəyim. Sizlerle görüşmek benim için çok hoştur. Ona göre ki her biriniz benim için çok əzizsiniz. Ben bir şey değil ki, yani birinci size teşekkür ederim. Bizi davet edildiğinize göre bu ziyaretinize. Sonra her bir bağban öz bağına geri dönüp bakanda ki bağı çok seviyorum, çok seviyorum. Yani siz təsəvvür edin ki, biz indi bax bu vaxtımızda sizləri görəndə necə sevinirik. Hər biriniz bizim bağımızsınız. Hər biriniz bağımızsınız, özü də gözəl bağımızsınız. Yəni bununla biz fəxr edirik doğrudan da. Allah canınızı sağ eləsin, hər birinizi. Hər biriniz bizim üçün əzizsiniz. Nəinki professor olsun, mənim olsun, mühəndis olsun, fəhri olsun, fərqi yoxdur. Bizim şagirdlərimiz, müəllimlər üçün həmişə əzizdir. Həmişə dəvətiniz üçün də çox sağ olun. Sağ olun müəllim. Sağ olun. Sağ olun. 100 yaşında da olsanız, Bizə görə düşüncələ uşaqlarsınız. Ben sağ olun. Günləri İslam ülkəsinin müqəddəs bayramlarının yola, Qurban bayramı, həm rəhli bayramı, həm bərabərlik bayramı, həm də insanların Allaha yaxın olduğu bir bayram. Qəlbən yaxın. İnsanlar nə var? Bərabər paylaşır. Bir tərəfdən müəllim kimi ən şərəfli iş müəllim sənətidir.
Və mən özümü hamıdan varlı hesab edirəm. Bu gün dünyanın nə qədər varlı adamı desə, məndən varlısı olmaz. Məndən varlısı olmaz. Evi olan, bizlərdə olan sırar. Nə bilim, heyvan olan, canavar girar. Dev olan, xəstəlik tapaq. Amma mənim varım, bəhərim, müəllimin varı, bəhəri tükənən deyil. Hariyə desən müəllimin adından, müəllim sənətindən yaşayanlar var. Can sağlığı arzu edir. Bugün müstakillik günümüz, öyle mi? Dönen idim bu dönem. Böyle hemşe müstakil olan, hemşe azad olan, dertten baladan uzak olan. Ben ne diyeyim size, ben burada görende gözüm alacalanır. Gece buradan 30 yıl kabağa, oradan da biraz 30 yıl kabağa kendi dedim. Ben orada gördüğüm Ucaman oğlumla alaca köyde uşaqlar idi. Anasına sıkılırdı, məktəbdən qaçmaq istəyirdi. Anam, mən gider evimizə. O ağlayanda mən də ağlamaq istəyirdim. Yox, ağlamaram. Bizə həyat biz qədərsini keçir, ondan danışır. Atasız böyümüşəm, səni kimi dədəsi bal hayırdı, mən dədəm bal yiyirdi. Aldın. İkilmişdi. Əsəkcan sağlıqlı. Sağ ol. Uzun ömrünüz olsun, şad gününüz olsun. Həmişə belə sizi güləriz. Bax, belə gözəl libasda. Siz gözəlsiniz, bizim xalqımız gözəl. Ben oturup geceler yatmıyorum, fikirleşiyorum ki o balaca bir kasıp Arçuk elinin ne yoktu, generalı var, sonra akademiki var, məhkəməsində işleyen sudyaları var. Aşkında neler yüksek vəzifə tapa bilmirəm, marşala qədər yüksək olan. Ben indi sizə tapşırıyorum. Siz de balalarınızı böyüdür, onlar da o vazifelerden bizimki indihası var, onlardan da yüksek olsun. Sağ ol. Seferleri bütün dünyanın her yeri. Allah şanlarını sayılasın. Onu deme. O barədə de. O səfərlənmək barədə deme. Ürəyimiz bir. Yüreğimiz birdir, Ne kadar seferlenme seferler? yeri yok. Orada bəli, bunu tanıyırlar ki Azərbaycanlıdır. Bunu tanıyırlar ki Frankensdir, Arçukludur, ya Saranlıdır, ya kimdirsə. Bəli, Qazasıbın böyük xoşbəxtlikdir. Sağ ol. O hər adama qismət olmur. Ama bize kısmet olur. Kasıpçılıkla dolanmışım. Şimdi şükür Allah'a. Buna bak, bunu ben göründə ağrıma basıram. Benim siz devam edeyim. Özünü göstərəndə nə edir? Bize geldi. İki kəlmədə mən deyim, Rafael. De qazası. Sağ olun. Kəsirlər olan şeydir. Diqqətinizə görə təşəkkür edirəm. 50 il bundan əvvəl yəqin ki, sizin əlinizdən kocaman müəllimlərdən tutanlar olub. Əldə qələm tutmağı, möhkəm addım atmağı sizə müəllimlər öyrədir. Mən, sən, o, biz, siz, onlar hamımız müəllimlərə borçluyuz. Müəllim adı şərəfli adıdır. Bu dünya çox şükür ki, o müəllimlər sizin sıranızda, sizin yanınızdadır. Bizim bu günləri rəhmətə gedən müəllimlərimizin sayı çoxdur. Qalan müəllimlərimizin sayı azalıbdır. Ona görə də o rəhmətə gedənlərə Allah rəhm etsin deyək. Allah o dünyasını versin hər birinin. Biz onlarla həmişə birik. Niyə? Ona görə onlar unudulmaz izlər qoyublar bizə. Tarixi səhifələr qoyublar bizim üçün. Başda Məhəmməd müəllimin adını ona görə çəkirəm ki, Məsim müəllimin adını ona görə çəkirəm, Rəşid müəllimin adını çəkirəm. Allah onlara qəni-qəni rəhmət eyləsin. Onlar bizim rəhbərlər olurlar. Sizlərə isə bayaq dediyim kimi 50 il, 40 ildə məktəbi qurtarmağınızdır, mən belə başa düşdüm.
Bu ne demektir? Bir igidin ömrüdür. Sizin özünüz de artık tarih yazırsınız. Tarihi sevenler burada çoktur. Ola bilsin ki tarihten kıymetler hamının əla olmuyor. Ama Azerbaycan gençleri bugün tarih yazdı. Özü de qələbə tarihi yazıldı. Dünənləri de bizim büyük devletimizin, Cumhuriyetimizin il dönümüydü. Bəli, devletimizin yaranma günüydü, Respublika günüydü. Allah mübarek etsin. Can Azerbaycan diyək. Var olasın. Güzel günde tədbirin təşkilatçıları elbette ki mezun olmalı xeyli ömür deyib siz kocaman müəllimləri görürsünüz. Onlar sizə, mən də sizi görürüm ki, bu anda bu alim insana, bu hörmətli, bildiyinizi və əməlinizi qeyd etməyiniz bir növbəti ünlülərimizdə görüşək. Allah'ın açıqlığı daimi Vaxtınız xeyirli olsun. Əziz, dəyərli qonaqlar və qohumlar, mən Misal Bəşirov öz adımdan və dəyərli musiqiçilərimizin adından hər birinizi salamlayırıq və xoş gəlmişsiniz deyirik. Allah bu gözəl günümüzü mübarək etsin. Tanrı bütün qapıların sırağını yandırsın. Evimizdə, ovamızda həmişə şənlik olsun, toy olsun. Əziz, dəyərli qonaqlarımız, bildiyimiz kimi bugün Əmbək Mahalı Böyük Qara Kilsə rayonunun Mirzə Fətəli Axundov adına Arçun kənd orta məktəbinin məzmunlarının 40 illik yubileyinə bugün yığışmışıq. Gəlin bir ürəkdən alqışlayaq, zəhmət olmasa bir-birimizi. Allah sizlərə ömür versin, çox dəyərli və hörmətli müəllimlərimiz. İndi isə bu gözəl məclisimizi açılış etmək üçün məclisimizin çox hörmətli və dəyərli ağsaqqalı olan, dəyərli müəllim olan Rəfayət müəllim, zəhmət olmasa buyurasınız. Öz gözəl ürək sözlərinizi dəyərli insanlarımıza bildirəsiniz inşallah.
Axşamınız xeyir olsun. Hər bir bacı qardaşı salamlayıram. Hər birinizə xoş gəldin deyirəm. Bugün hər birimiz üçün elə bir möhtəşəm, elə bir gözəl gündür ki, mənə elə gəlir ki, burada oturanların hamısı mənim qədər də sevinir. Həmişə Allah hər birimizi sevindirsin. Burada bizim müəllimlərimiz əyləşiblər, bizim baş tacımız əyləşiblər. Müəllimlərin hər birini salamlayıram, hər birinə xoş gəldin deyirəm. Mən bütün bizə zəhməti keçən müəllimlərimizin hamısının qarşısında baş əyir. Hamısına çox sağ olun deyirəm. Dünyasını dəyişən müəllimlərimizin hamısına Allahdan da rəhmət edirik. Həyatda qalan müəllimlərimizə can sağlığı, uzun ömrə arzulayırıq və onların əllərindən ötürüyük. Çox sağ olun. Sağ olun ki, əziz müəllimlərimiz bizə öz bilik bazarımızı, öz zəhmətinizi, əziyyətinizi bizim üçün çəkdiniz və bizi bugün həyata bir kamil insan kimi yetişdirdiniz ki, biz də nəinki Azərbaycan, tək Azərbaycana artırkən məktəbin məzunları o kənddə böyüyüb, başa çatıb, təhsilini davam edən insanlar bütün dünyanın hər bir yerində məktəbimizin və müəllimlərimizin adını layiqincə təmsil edirlər. Hər bir yerdə başlarını uca edirlər. Allah Taala həmişə bizim müəllimlərimizin başlarını uca eləsinlər. Allah onlara can sağlığı versin, uzun ömür versin. Əziz qardaşlar, bacılar, bugün bizim dostluğumuzun, qardaşlığımızın 50 illiyi, amma məktəbi buraxılmamızın 40 illiyi. Biz 50 ildir bu ənənəni, bu dostluğu, qardaşlığı, bacılığı, yəni bir-birimizə olan doğmalığımızı sürürük, yürüdürük. Yəni ki, bunu davam edirik. Bu hər bir insanın kişiliği. Doğrudan da biz 2011-ci ildə biz ilk dəfə olaraq 25 ilimizi qeyd elədik. Təntənəli sürətdə burada olan müəllimlərimizdən də iştirak ediblər. Sonra 30 illiyi, 35 illiyi bugün də nəsib olub biz 40 illiyi qeyd edirik. Allah Teala bizə nəsib eləsin 50 illiyimizi də, 60 illiyimizi də, 70 illiyimizi də yəni qeyd edə bilək. Hamımız tam olan, bütöv olan. Əlbəttə ki, bizimlə iştirak edən qardaşlarımızdan da dünyasını, bacılarımızdan da dünyasını, bizimlə oxuyan qardaş bacılarımız da dünyasını dəyişiblər. Onların da hər birinə Allahdan rəhmət diləyirəm. Yolları nurla olsun. Əziz bacılar, qardaşlar, bugün bizim sevinçli günümüzdür. Bugün bu məclisi, bu gözəl ənənəni elə yola verməliyik ki, biz səs salmalıyıq, hər yerə səs salmalıyıq bu gözəlliklə, bu eşqlə, məhəbbətlə, hər birimiz gərək bugünkü işə, bugünkü bu xoşbəxtliyə, bugünkü bu şənliyə öz canımızdan, əlimizdən nə gəlirsə tövbə verək ki, ürəyimiz istədiyi kimi keçsin və keçirək. Ona görə də yenə də hər birinizə uğurlar arzulayıram, hər birinizə gözəllik arzulayıram. Allah Teala'dan arzum budur ki, həmişə bir-birimizi görəndə necə ki, bugünə kimi görmüşük, görüşmüşük, birbirimizlə qardaş bacı kimi olmuşuq, ilə belə bunu davam edəcək, bunu da bizim evlatlarımıza ötürək. Yəni evlatlarımız bizim bu qohumluğu, bizim bu dostluğu, bizim bu birliği davam eləsinlər. Sağ olun. Allah hər birinizi qorusun, hər birinin evində xeyir işlər olsun. Bir də xahiş edirəm, İntiqam müəllim yaxınlaşdım bura. Məclisin qurulmanda çox böyük zəhməti var, çox böyük əziyyət çəkir. Hər bir burada oturanların şəxsən zəng edib və onların buraya dəvət olunmasında və bugünkü günün iştirakçılarının demək olar ki, hamısının bir 70-80%'nin bu kişi əziyyət çəkir. İntiqam, çox sağ ol əziyyətinə görə qardaş. Allah əziyyətini həmişə xeyir işlərə qismət eləsin, gözəl günlərə qismət eləsin. Sən gözəl qardaşdan, həqiqətən də həm gözəl qohumsan, həm gözəl dostsan, həm gözəl qardaşsan və el oğlusan. Allah səndən də razı olsun. Sənin də balalarını xeyir işində Bafurda oturan bütün qardaş bacılarımız inşallah iştirak eləsinlər. Çox sağ ol. Bu ürək sözlərini sən də Gözəl bacı qardaşlar, mən hər birinizi salamlayıram, müəllimlərimizi salamlayıram. Mən çox sevinçliyəm bugün. Bugün mənim üçün çox özəl bir gündür. Demək olar ki, məktəbimizin baxışımızın 40 ilidir. Bugün çox adamlar gözləyibdir. Allah hər birinizi qorusun. Mən
həqiqətən də çox zəngin insanım. Ona görə ki, mənim belə gözəl bacı qardaşlarım var və həmişə başda Mabit müəllim olmaqla Ağzı kəndi böyük bir kənd oldu, böyük də onun yetişdirmələri var, ziyaları var. O kənddən demək olar ki, həm alimlər, həm professorlar, həm generallar o kənddə hər bir sahədə işləyənlərimiz çoxdur. O da müəllimlərin sayəsində. Biz müəllimlərimə borcluyuq. Allah rəhmətə gedən müəllimlərimizə Allah rəhmət etsin. Burada olan müəllimlərimizə can sağlığı arzu edirəm. Sinif rəhbərimiz Nərman müəllim burada iştirak edir. Allah ona can sağlığı versin. Nərman müəllim sayəsində olan bütün müəllimlər, hamısı burada olanları, hamısını salamlayıram. Xoş gəlib, səfa gətiriblər. Həmişə o gün olsun ki, biz buraxışımızın 50 iliyinə, 60-70 iliyinə belə qeyd edək. Allah bizə qismət etsin ki, o ömrü yaşayaq və hər gününüzə xoş gəldim deyirəm. Mən çox sevinçliyəm, vallahi hamınız mənim üçün çox əzizsiniz. Çox sağ olun ki, gəlmişsiniz, iştirak edirsiniz. 60 nəfərə qədər adam var burada. Hələ bəlkə daha da çox ola bilərdi. Vaxt çatmadı, gələ bilməyən, üzvü səbəblərdən gələ bilməyənlər də oldu. Yenə də sağ olun ki, bu boyda adam burada iştirak eləmək, arzu dilində bəlkə də belə 60 nəfərlə iştirak etmək hesabında olmur. Bir daha çox sağ olun, sizlərin sayəsində biz də fəxr edirik. Mənim belə gözəl bacı qardaşlarım var, tək əldən səs çıxmaz. Siz varsınız deməli, biz də sevinirik ki, belə gözəl bacı qardaşlarımız var. Var olun, sağ olun. Təşəkkür edirəm. Əziz müəllimlərim, əziz qardaşlarım və bacılarım, xoş gəlir, safa gətirirsiniz. 35 il bundan qabaq biz birinci sinifə ayaq qoymuşuq, birinci sinifə girmişik. Bizim üzərimizdə zəhmət olanlar çox var və bizim bunların əziyyətini heç vaxt unutmamalıyıq. Müəllimlərimiz başda oturur, müəllimlərimizə yenə deyirəm, xoş gəlir, safa gətirirsiniz. Başımızın üstündə həmişə yerimiz var. Mən hər birinizdən xahiş edirəm, hər birinizdən bir dəqiqalıq ayağa duraq. Onların bizim üstündə çox əziyyəti var, bizim bugün bu ərsəyə gəlməyimizdə onların böyük zəhməti var. Onların qarşısında baş əyirəm və dünyada keçən müəllimlərimiz üçün bir dəqiqalıq sükut tələb edirəm. Müəllimlərin adını çəkirəm. İsmail Nüsrət Məhərrəmoğlu, Məhəmməd Nəsim Yusufoğlu, Aliyev Məhəmməd Rəhimoğlu, Süleymanov Rəşid Dəlioğlu, Məhəmmədov Məhəmməd Aloğlu, Qurbanov Vəkil, Məhəmmədov Qaxalı Aloğlu, Aliyev Hüseyin Rəhimoğlu, Həsənov Sıfıqan Məhərrəmoğlu, Binnətov Şəmistən Əmiroğlu, Yolçuyev Ramiz Bəxtiyaroğlu və o cümlədən bizlə, hansı ki bir parta arxasında bizlə oturub, bizlə 10 il bir sinifdə oxuyan sinif yoldaşlarımız da var. Allah'tan onlara da rəhmət dilirəm və onların da adını bir-bir çəkirəm. Həsənov Elbrus Rəzəboğlu, Abdullayeva Kifayət Həmid qızı, Osmanov Səyyar Əskəroğlu, Məşədiyev Elman Bayramoğlu, Yusufov Elimdar Mamedoğlu, Məmmadov Nəbi Abbasoğlu, Əzimova Afər Hüseyin qızı. Hər birinə Allah'tan rəhmət dilirəm və onlara ailələrinə baş sağlığı arzulayan və onların qarşısında baş əyir. Xahiş edin bir dəqiqə sükut. Çox sağ olun. Məhəmməd müəllim, buyurun gəlin, məclisimizi açıq elan edin. Söz. Əvvəla mən fürsətdən istifadə edərək bugünkü bu gözəl tədbirim keçirmək üçün fikrinə, xəyalına gətirib və bu işi təşkil edib o təşkilatçıların hamısının həm öz adımdan, həm burada iştirak edən müəllimlərin adından, həm də öz sinif yoldaşlarının adından öz təşəkkürümü bildirirəm. Bu çox gözəl bir tədbirdir. Bu mənada gözəldir ki, bugün biz gənclərin
17-18 yaş dövrünə qayıdırıq. Bugün biz Bakıda yox, özümüzü Arçutda hiss edirik. Bugün biz Arçut məktəbinin buraxılışında böyük zəhməti olan müəllimlərdən bir qrupu burada iştirak edib, bəziləri yox. O cümlədən şagirdlər, o zaman üçün şagird olub, bugün hər biri bir valideyn olan gənclərimiz, oğlan və qızlar var idi ki, indi bunlar hər biri ata olub, hər biri ana olubdur. Bunlar bugün burada iştirak edirlər. Bu çox gözəl bir tədbirdir. Bu tədbir elə bil ki, bizim ömrümüzün üstünə təzəm ömür gətirir, cavanlıq gətirir, tərəvət gətirir, sevinç gətirir. Mən köşkünlük dövründən bugünə kimi elə burada iştirak edən məktəbimizin məzun qızlarından və oğlanlarından çoxlarını görməmişdim. Amma bugün gördüm. O cümlədən mənim kimi olanlar da çoxdur. O biri müəllimlər də mənim kimidir. Onlar da görmədikləri çox idi. Bugün burada görüşdük. Bu tədbirin bu cür təşkili bizi dediyim kimi bir-birimizə olan məhəbbətimizi bildirir. Bir-birimizə olan hörmətimizi bildirir. O cümlədən də şəxsən bu tədbirin keçirilməsinin böyük əhəmiyyəti ondan ibarətdir ki, bir də biz burada iştirak eləməklə sevinirik, şadlanırıq, güləcəyik və müəyyən bir neçə saat öz xoş dəqiqələrimizi keçirəcəyik. Bu münasibətlə burada müzikçilərimiz var. O cümlədən bu restoranın müdiriyyəti var. Onlara da biz müəyyən mənada belə deyək, zəhmət verəcəyik. O hesabdan çox sağ olun. Bağışlayın. Sizin əməyiniz həmişə xeyir işlərlə bağlıdır. Bundan sonra da siz həmişə xeyir işlərdə olacaqsınız. Mən bu hesabdan demək istəyirəm ki, sizin hamınıza can sağlığı, xoşbəxtlik, məclisimizi şən yol verəsiniz. Hörmətli Qiyas müəllim, xahiş edərdik, zəhmət olmasa məsul önünə buyurub, tədbir üçün öz səmimi xatirələrini, öz səmimi təbriklərini bizlərlə birgə bölüşərdi. Qocaldır insanı, qocaldır zaman. Ürəyin ateşi, közü qocalmır. Dağları, daşları qocaldan zaman deyirəm, bəsliyə özü qocalmır. Getdi baharımız, yer qışa qaldı. Dağlar qara qaldı, yağışa qaldı. Bizimki bir quru baxışa qaldı, neyləyim arzunun gözü qocalmır. Ey bəxtiyar, gəl düşünək bizlərin dərin. Arzular möhtəşəm, xəyallar şirin. Əsl sənətkarın, əsl şairin, əsl müəllimin özü qocalsa da, ay Qiyas müəllim, valla sözü qocalmır. Alqışlarınızla çox hörmətli Qiyas müəllimi dəvət edərdik. Hörmətli Masa bəy, çox sağ ol mənə söz verdiyinə görə. Mən əvvəlcə qeyd eləmək istəyirəm ki, qəmli ruhlarla başlamaq istəmirəm. Sinimizin birinin ibtidai sinim müəllimi, hörmətli Nərman müəllimi idi. Biri isə Mamet müəllimi Rəhim oğluydu. Allah ona qənə-qənə rəhmət eləsin. Mən həm onun adından, həm də sinif rəhbəri kimi öz adından bugün çıxış eləmək istəyirəm. Demək istəyirəm ki, mən bugün bu təşkilatçılığa həqiqətən valih oldum. Uşaqların belə bir gözəl işi təşkil etməklə mən demək istəyirəm ki, bugün biz bura keyf üçün yox, ələlxüsus bir-birimizə nə deyərlər, halallıq vermək üçün gəlmişik buraya. Yəni biz öz əməyimizi burada oturan öz balalarımıza halallıq veririk ki, halalınız olsun. Bugün mən baxıram, hamısı məni kimi bizdən artıq ali təsirli, gözəl insanlardılar. Mən bunlara ailə xoşbəxtliyi, can sağlığı arzu edirəm. Mən bunlara nə arzu edeyim? Bir dənə arzum odur ki, onların balalarının toyunu ən böyük restoranlarda, Allah bizə o qədər ömür versin ki, ən böyük restoranlarda burada oturan bizim
istər oğlan, istər qız balalarımızın, onların balalarının xeyirişində də iştirak edəyək. Allahdan arzum odur sizə, Allah həmişə mehriban eləsin, xoşbəxt eləsin. Xüsusən Allah sizə can sağlığı verir. Sizin elə bir gözəl vaxtınızdır ki, biz sizi məktəbdən buraxanda 20 yaşınız yox idi. 20 yaşında qız oğlanın qamətli olmalıdır. 30 yaşında güclü olmalıdır. 40 yaşında pullu olmalıdır. Varlı olmalıdır, evli olmalıdır. Yəqin ki, hər birinizin var. Və sizə ən gözəl 50 yaşında ağıllı olmalıdır arzu edirəm. 50 yaşına kimi ağıl qəbul edə bilirsiniz. 50 yaşından sonra isə ağıl doğrudan da qeyri-mümkündür. Mən sizə bütün bu gözəlliklərin hamısını arzu edirəm. Öz kollektivimiz adından, hörmətli Məhəmməd müəllimim, hörmətli Qədim müəllimin, dərsdə müdürünün adından da bir daha çıxış edib deyirəm ki, Allah sizi xoşbəxt eləsin. Bu mehribançılığı heç zaman Allah bizim əlimizdən almasın. Sağ olun. Sözüme güvenen müdafiə sözü də istəkən durdu. Deməli, tam çətdən ev çinəlidir, az çox bizim ev çinəlidir, mən də aradım, müdat qalırdı. Deməli, elə bir yerə düşdük ki, bizim heç yerə kəndin ayağında. Deməli, mənim yoldaşım bunların bacısıdır. Bizim kirlərimizdir, bunların kirlərisidir. Bax, özüm yanılmış, bax, bu çörək haqqı, onun atası imdat. Bizdə elə əlaqə oldu ki, bir də bunlar, mən heç təsəvvür edəmirdim ki, imdat bunu nəyə görə qılara edir? İmdat onda çəkdə bir dənə mağazını imdat çıxacaq. İmkanlar da, belə təmiz də imkanlı idi. Elə hərəkətlər olurdu ki, mən təkli nəfər qalıydım. Mən o görürdüm ki, imdat orada Fatmə, Fatma kirlərdi. Roşanyanın, Pərvizin, bax, bu kirlərin daimini, bax, mən orada da hiss edəmişim. İmdatın bax, bu qədər güclü kirləri, namuslu qeyrətli özü, sən bunu təsəvvür edir ki, burada neçə deyəcək, İmdatın təsirini qeyrəti, namussuzluq, qeyrətsizlik bu adamda olmuyor həyatında. Adam var, hər şey eləyə bilərdi İmdat. Onu da eləyə bilər, ədil yox. İmdat namussuzluq, əsr kişi kimi yaşayır. Sağ ol, Rəfayət. Mənə söz verdiyinə görə. Hamınızı xoş gördük, qardaş və bacılarım. Hamınıza can sağlığı, uzun ömür arzulayıram. Nə gözəl gündür bugün. Maşallah olsun, neçə ildən sonra, yəni Doba Bəxt dedi, 36-46 il. Yəni birinci sinifə getdiyimizi yəqin xatırlayırsınız, 1976-cı ildə. Birinci sinifə getmişik, 86-cı ildə də qutarmışıq. Bu 10 il müddətində necə əziz olmuşuq, bu günləri də davam edirik. Bu şeydə də Doba qardaşımızın, yəni Rəfayət qardaşımızın çox əməyi var. Ona görə də ona can sağlığı, uzun ömür arzulayırıq. Bəx bu qardaşın da dediyi kimi bu araya gəlməyimiz, bu bir arada toplaşmağımızın səbəbkarı var, böyük səbəbkarı var. Onu danmamalıyıq. Kiram qardaşım, sizin evinizdə bugün Allah evinizi şən eləsin, süfrənizin axırı yox, axarı olsun. Düzdür, burada hər bir kəsin katkısı var. Hamının əlinə, əməyinə sağlıq, hamınıza can sağlığı, uzun ömür arzulayıram. Hamınızın ailəsində, evində, eşiyində həmişə xeyir iş olsun. Amin. Amin inşallah. Sağ olasınız, var olasınız.
çəkilir. Və dəyərli müəllimlərimiz var. Müəllimlərimiz bizim baş tacımızdır. Allah sizləri qorusun, əziz, dəyərli və hörmətli müəllimlərimiz. İstədik ki, məclisimizin bu gözəl çağında Məhərrəm müəllim, Nəriman müəllim, Məhəmməd müəllim, Səyid müəllim, timsalında olan bütün müəllimlərimiz buyursunlar, öz gözəl ürək sözlərimizi bildirəsiz, zəhmət olmasın. Sağ olun, var olun. Burada oturanların hepsinin karşısında çünkü bizim halkımız hiç vakit ezilmesin, hiç vakit sınmıyor. Parçalanırsa da sonradan verilmektir. Bugün bizim müstakilliğimiz var. Bugün bizim devletimiz sağ olun. O değil, öldürdüğünüzde. Sonra sen onu ben vermişim onlara. Ben orada erkek içerim. Elə ki, ömrüm təcəlləmə. Bəli, 100 yaşında olduğumda mən sizin yurtlarım. Siz gözəlsiniz. Bax, bugün necə gözəl varsınızsa, həmişə gözəl. Balalarınız da güzel olsun, yüksek vəzifələrdə. Mən bayaq dediyim kimi, akademik de var, yerlərimiz de var, həkimimiz var, stüdyalarımız var. Daha elə bir yüksek vəzifə yox. O kiçik kasıb sürüşdən çıxmasın. Sağ olun. Hər birinizə təşəkkür edirəm bizi dəvət elədiyiniz üçün. Canınız sağ olsun, Allah sizə kömək olsun, bizləri unutmamışsınız. Biz də ömrümüzün axırına qədər sizləri unutmayacaq və hər biriniz bizim üçün çox əzizsiniz. Belə görüşlərimiz inşallah davam olur. Sağ olun. Mən də qoşuluram edirəm. Gözəl sözlərə, əlbəttə, hökmən belə bir İsrail'e başlamalıyam. Könlümün sevgili məhbubənim, vətənimdir, vətənimdir, vətənim. Vətəni sevməyən insan olmaz, olsa da o kəsdə vicdan olmaz. Var olasınız, diqqətinizə görə təşəkkür edirəm hər birinizə.
Dünyamda sülh əmrəlalı olsun. Var olasın diqqətinə görə bir daha təşəkkürlər. Hamınıza yola dəvət edirəm. Xahiş edirəm, elə bir müzikə səslənsin ki, hamı öyrənilsin bunlar, rəqs edilsin. Buyurun. Aziz məlumatlar. İlkten sizin ailelerden birinci sınıfa şahsiyet olarak sondan aileden yollar vermeli. Ordu sınıfından sonra tarafa bir sağlığa hayatınızda oynanasınız. Bugünkü İlk zəncir davamıdır. İlk zəncir 50 yıl sonra yenidən sizi bir yerə qayıtmasıdır. Həmin yerə olduğudur. Amma nə olsun, illər özünü deyil, yaş özünü deyil. İllər özü, yaş üstünə yaş gəlir. Zirvelere uzanıp sergilemem. Öten ömrün şahanesi doğranmıyor. Kaç ömrünü uzanıp sergilemem. Gülüşümüz hevesi doğruydu. Yedilerine nefesi doğruydu. Gülüşler hevesi doğruydu. Yavaş yavaş uzanıp sergilemem. Yavaş yavaş uzanıp sergilemem. Korkularına şok olur. Öldüyse şokun gözler yok olur. Eğer kesinlikle sorulur, yavaş yavaş ağlanır, serdilemez. Bir neredeysin, ağlarında olmayan sınırsız yoldaşlarınız hayatında yaşamına olarak Allah'a rahmet eylesin diyelim. Sana uzun ömür, sağlık diyelim. Bugün olsun, her zaman bir sağlık seçen, bir yönetmen olsun, yönetmen olan, yönetmen olan, öz açınıza daha bugün paslaştı hallerin saçına, saçlarına, sizin oluşturmakta, sizlerin bilgilerin gözünüze vermesiz, sözünüz ülken, sözünüz alamaz. Ben arzu ederim ki her zaman aile hürmet, bu meneni bütün kıymetler sizler olsun. Yolunu açıp bir gün mektebe gittiğimizin değil, mezun olduğumuzun ödediği gün olur. Gün olsun, altımız gitmiş, hem kızıl hem Gülhan Rabbim Gülü'ye teşekkür ederim. Allah'ın can sağlığı, benim açığı sizler olsun, hayatınıza yar olsun. Sağ olun.
Əziz, hörmətli müəllimlər, əziz, hörmətli mənim sinif yoldaşlarım, bacılarım, qardaşlarım. Biz bugün məzun olmağımızın 40 illiyini qeyd edirik. Mənim işlədiyim işin xüsusiyyəti ona görə mən cəmiyyətlə, ictimaiyyətlə çox yaxından əlaqəliyəm. Əmin olun, bizim sinifin, bizim buraxılışın mehribanlığı qədər bugüne kadar hiçbir yerde öyle bir mehribansızlığa rast gelmedi. Allah Teala bu mehribansızlığımızı eksik eləməsin. Siz yaxşı ki varsınız, siz yaxşı ki mənim sinif yoldaşlarımsınız. Hamınıza çox dərin təşəkkürümü bildirirəm belə mehribansızlığa görə, belə səmimiyyətə görə. Həqiqətən bugüne kadar bəlkə də kənddə birinci dəfə biz bu məzunumuzun il dönümünü qeyd edən sinif olmuşuq. Kənddəykən belə oradan başladıq, burada da davam etdirdik. Bu mehribansızlığımız həmişə də davam edir. Allah hər birinizin evinizdə xeyir iş qismət eləsin. Çox böyük məmuriyyətlə hər birimizin evində olan xeyir işdə iştirak eləmişdik, sevə-sevə. İnşallah bundan sonra da bunu ənənəni davam etdirərik. Yenə hər birinizə dərin təşəkkürümü bildirirəm. Çox sağ olun. Sizləri həqiqətən görməkdən çox şadam. Düzdür, biz tez-tez görüşürük, amma xüsusən belə bir şəraitdə, belə bir vəziyyətdə görüşmək çox sevindiricidir. Hər birinizə yenə dərin təşəkkürümü bildirirəm və minnətdaram. Çox sağ olun. Keçin bu sizlərin bir səslə. Dəyərli müəllimlərimiz üçün. Allah sizləri qorusun işte. Müəllimlərimiz buyursunlar. Rəqs olun.
Hasan, Montinde yaşamağına baxır, bacı mənim bacım. Ay Güreş'te verme hele.
Var biz beraber iki Tələsməyin. Baba. Nə tələsməyin gözlüyün? İşte dəqiqə. Tələsməyin. Yine bir çəkirəm sizə baxın. Orada duran tələsməyin. Dəqiqə. Allah'ın büyük kötülüğüm yok, siyasi kötülüğüm. Kırılsın, çektiği kula bakın. Evet, şey çek. Ayak kırılmasın. Demək, zulum çəkirəm, 11 saat. Uşaq da səndən ilgənir, sən də uşaqdan ilgənirsən. Bir qız uşağı var, orduq qavaqda, mən də borsa dərdim. Elə saçını qabul edir. Çocukta düşüyor. Başına böyle. Ha, deyirəm, abala, yığışdır, düzlüğü yığışdırdı. Bir, iki, gördüm qanam döyülür, gördüm qaranı, bir cızma qanı elədim. Ağzınızın qavanında hey daranırsan. Elə mi gözlərim, elə mi gözlərim? Özünə çox baxma, gözə gələrsən, yarıqın çəkibdir, qələmi gözlərim. Sən daranmazlar, dedim ülkəyə. Sağ ol. Gəlsin. Mən salım, yoxsa bitbirə. Yox, saçlarını tökürsən yerə, qarmış edirsən, elə mi Yoda? Sizlər dururlar. Gəlirlər onların bəhsini tutsun. Qarqışın yuqarı asılı tutsun. Sana yan baxırlar, elə mi gözəl? Dedi, dənə istəyirsən mi? Dedi, yox, mən icazə verir. Onun qarnı qadası günləri var. Şehrin axırı xarablığı. Xarab olacaq. Çıxdı, getdi. Uşaqlar dedi, hayır, dedim, bunun dalı xarab olacaq. Yetimlər də hər gün çox olmaz adamlar. Bir gün gəlmədi. Yəni, biraz qaldım yara, 2 gün gəlmədim, 3 gün dedim, ama bunu yox, dedim, Araya bir sərgi verirsin, yok böyle. Var ya, ne yaptı? Ha, qaranını gördü, dedi, belə yapmışdım. Güzel, değil mi? Güzel. Bizim elinki de mi? Hadi efendim. Hadi benim Kocası göre öyle koy. Ay gaga. Ben araba hanım, benim arabasın. Onu da yakalım diye.
Zəhmət olmasa buyursunlar toz masasına. Değerli mezunlar, güzel insanlar. Buyursunlar tortu masasına. Tortumuzu kesin. Allah sizler olsun. Allah sizlere ömür nasip eylesin inşallah. Bugün elə bir gündə yığılmışıq ki, biz deməli 1976-cı ildə 1-ci sinifə daxil olmuşuq Artuk kənd orta məktəbində. Bugün biz elə bil ki, məktəbə daxil olmağımızın 50 illiyini, orta məktəbin bitirməyinin 40 illiyini keçiririk. Hər bir insan üçün bunu görmək çox şərəflidir. Bugün mənim üçün həyatımın ən xoş günlərindən biridir. Mən çox sevinirəm ki, öz sinif yoldaşlarımla, qardaşlarımla, bacılarımla bu xoş günü bölüşürəm. Allah hamıya nəsib eləsin bu günü görmək. Həqiqətən də valih vericidir. Həqiqətən də çox fəxr olması nümunədir ki, biz bunu davam edirik. 50 ildir biz bu dostluğu qoruyub saxlayırıq. 50 ildir biz qardaşlıq, bacılığı qoruyub saxlayırıq. Bunu hər adam eləyə bilməz. Mən burada iştirak edən və eləməyən bütün sinif yoldaşlarımın hamısını təbrik edirəm, hamısını bağrıma basıram, qucaqlayıram. Allah var eləsin, Allah elimizi var eləsin. Bu adət-ənənə bizim kənddə, yəni Artuk kəndində biz Ermənistandan gələndə, Qərbi Azərbaycanda da olanda həmin bu günləri ki, qeyd edirdik. İndi də doğma vətənimiz Azərbaycanda da heç vaxt unutmamışıq. Buraya gələndən 1988-ci ildən bugünə kimi də hər il qeyd eləmişik. 25 illiyimizi keçirmişik, 30 illiyimizi keçirmişik, 35 illiyimizi keçirmişik. Bugün də biz 40 illiyimizi keçirmişik. Müəllimlərimizə Allah rəhmət eləsin. Biz həyatda nə qazanmışıq, həmin müəllimlərimizin sayəsində qazanmışıq. Bugün onlardan
dünyasını dəyişənlər çox olub. Bir neçə müəllimimizi buraya dəvət eləmişik. Onlar bizim müqəddəsdir, əvəz olunmazdır. Biz müəllimlərimizə borçluyuq. Bugün həyatda nəyəsə nail olmuşuqsa, biz onların sayəsində nail olmuşuq. Hər vaxtınız xeyir olsun. Bugün bizim həyatımızın ən əhəmiyyətli günlərindən biridir. Belə ki, biz orta məktəbdən məzun olmağımızın 40 illik yubileyini qeyd edirik. Bu çox fövqəladə gözəl bir hadisədir. 40 il bundan qabaq məzun olan sinif yoldaşlarının demək olar ki, Allah rəhmət eləsin, rəhmət eləyəndən xaric, geride qalan bütün sinif yoldaşlarımız bu tədbirdə iştirak edirlər. Bu, cəmiyyətdə çox nadir görünən bir hadisələrdir. Çünki bu qədər uşağı bir yerə yığmaq, 52 nəfər məzunu bir yerə yığmaq və hamısı bir nəfər kimi iştirak eləmək çox böyük bir hadisədir. Mən bütün sinif yoldaşlarıma, dostlarıma, bacılarıma, qardaşlarıma ki, biz bir ailə kimiyik, elə görürük biz bir-birimizi, bir yerdə görməkdən çox şadam. İnşallah bundan sonraki yubileylərimizdə 45 illiyimizi, 50 illiyimizi, 55 illiyimizi və s. yenə bu tərkibdə qeyd edərik. Mən bütün sinif yoldaşlarıma hoş günlər arzulayıram, can sağlığı arzulayıram, həyatlarında ən gözəl neymət olan saadət arzulayıram. Yenə hər birinə çox minnətdaram, bunları bir yerdə görməkdən çox şadam. Yaxşı ki, bir sinifdə oxumuşuz, bir sinif yoldaşları. Hamısına tək-tək minnətdaram, hamısına can sağlığı. Təşəkkür edirəm. Gözəl sinif yoldaşlarım. Bizim sinifimizdə çox uşaqlarımız rəhmətə gedir. Başda rahat olmaqla. Allah rəhmət eyləsin, yerləri cənnət olsun. Bütün sinif yoldaşlarıma can sağlığı arzulayıram. Həmişə birlikdə olmağımızı arzulayıram. Təşəkkür edirəm, hamısı bizimlə birlikdə olduğu üçün. Mən də bu tədbirdə çox sevincliyəm, çox xoş oldu mənə. Allah bütün sinif yoldaşlarımın canını sağ eləsin. Bu tədbir təşkil edənlərə təşəkkürümü bildirirəm. Nə yaxşı ki vardılar, nə yaxşı bizlər varıq. Həmişə gözəl tədbirlər keçirir. Siz də çox sağ olun, bizi işıqlandırırsınız. Təşəkkür edirəm sizə də. İlhamın asıl bu, canı sağ olsun, qardaşlarımın hamısının canı sağ olsun. Çox gözəl təşkil ediblər, minnətdaram hamımıza. Elə bacımın da zəhməti çoxdur. Mən də bugün mənim üçün çox özəl gündür. Mən çox sevinirəm ki, mən Artutluyam, Artutda doğulmuşam. Artut kəndinin sakiniyəm. Mən 1969-cu ildə yaz ayında doğulmuşam. Elə bir ayda doğulmuşam ki, elə bir ildə bizim ulu öndərimizin Azərbaycan Respublikasının prezidenti olan vaxtlarında Azərbaycan Respublikası deyəndə, yəni o vaxtları sayılırdı. Oranın partiyanın sədri idi. Həmən illərdə biz doğulmuşuq və 86-cı ilin məzunuyuq, 40 il bundan qabaq məzunuyuq, tutarmışıq. Orta məktəbdə məktəb direktorumuz Muhammed müəllim başda olmaqla bütün müəllimlərimizə sağ olanlara can sağlığı, rəhmətə gedəndə hamısına Allah rəhmət etsin. Bizim məktəbimizin müəllimləri çox savadlı, bəlkə ali məktəbə dərs deyən müəllimlər səviyyəsində idilər, sağ olsunlar. Ona görə ki, onların sayəsində biz bu günə çatmışıq, nə nailiyyət etmişiksə, nailiyyətlər qazanmışıqsa, o müəllimlərimizin sayəsində olubdur. Ona görə də demək olar ki, bizim müəllimlərin içərisindən həm hüquqşünaslarımız var, həkimlərimiz var. Vayeni sayəsində polkovnikdən tutmuş, böyük vəzifələrdə olan bizim orta məktəbdə 86-cı buraxışların içərisində çox savadlı kadrlarımız var, jurnalistlərimiz var, iş adamları var. Hər bir sahədə qardaşlarım, bacılarım işləyirlər. Bunların hamısı kimin sayəsində? Bizim müəllimlərimizin sayəsindədir. Bugündəki mənim üçün çox əlamətli bir gündür. Bu 40 illik buraxışımızın qoy arada davam etsin, 50 illiyimizi qeyd edək, 60-70 illiyimizi qeyd edək. Allah bizə qismət etsin, nəsib etsin, sağlam yaşayaq ki, gələcəkdə bax belə gözəl tədbirlərimiz daha çox olsun. Mən fəxr edirəm ki, mən Artutluyam, mən o kəndin sakiniyəm. Nə bilim, sevincliyəm, bugün çox mənim üçün çox əzizli bacı qardaşının yanındayım. Elə bacılar var ki, qardaşlar var, mən 40 il bundan qabaq görməmişdim, indi gördüm. Bir tərəfə təşəkkür edirəm sizə. Bugün siz də həqiqətən çox əziz səhvlisiniz, rəhmətiniz çoxdur. Allah canınızı sağ eləsin ki,
40 il əvvəl bundan öncə Aşır kənd orta məktəbinin məzunu olaraq müstəqil həyata qədəm qoymuşuq. 40 ildən sonra yenidən bir araya gəlmək doğrudan da bizim üçün çox önəmli bir gün oldu. Mən bugünkü günə görə bizə üzərimizə zəhmətli, əziyyətli olan müəllimlərimizin qarşısında baş əyirəm. Bunların çox böyük əziyyətli zəhməti olub bizə və dünyasını dəyişən müəllimlərimizə də Allahdan rəhmət diləyirəm. Eləcə də bizimlə ilk birinci sinifə qədəm qoyan və bugün həyatda olmayan sinif yoldaşlarımız var. Onlara da Allah rəhmət eyləsin, dünyadan köçürlər. Qalanlar da buradadır, hər birinə Allah razılayıram. Bugünkü tədbirdə əziyyət çəkən qardaş bacılarımızın hamısına təşəkkür edirəm ki, unudulmadı. 40 illik elə belə gəlib ömürlərdən keçdi hamısı. Bu gözəl gənclər bugün atadılar, babadılar. Mən onların hamısına gözəl can sağlığı arzulayıram və bu adət-ənənin davam olmasını inşallah ki, birlikdə həyata keçirərik. Anlatlar bir gündür, benim için de bir tarihi bir gündür. 1986 yıl buraxılışının 40 illiğini qeyd edirik Azərbaycanda. Keçmişə qayıdıb bir anlıq olsa, bu dövrü yaşlandıq, o dövrlə birlikdə olduq. Mənim üçün həm də xoş oldu ki, bu sinif yoldaşlarımla yenidən bir araya gəldim, yenidən bir-birimizlə xoş təəssüratlarımızı bölüşdük. Belə görsəndə 40 il az rəqəm deyil, təxmini yarım əsrə bərabər bir müddət keçib, amma bu müddət ərzində bizim aramızdakı olan münasibətlər, o dostluq, o qardaşlıq, o bacılıq münasibətləri getdikcə daha da dərinləşməkdədir. Mən özüm üçün deyə bilərəm ki, mən bu insanlarla fəxr edirəm. Mən çox şanslı özümü hesab edirəm ki, belə bir insanlarla, belə bir bizim həmyerlərimizlə məktəbdə oxumuşam, misirdə oxumuşam, 10 ilimizi bir yerdə keçirmişik. Bu insanların çoxu artıq sərbəst həyatda özünü sınanmış, öz müxtəlif peşəyə sahib, müxtəlif sənətə sahib insanlardır və bir çoxu da artıq nənədir, babadır, gənc nəsil tərbiyəsində fəal şəkildə iştirak edirlər. Amma buna baxmayaraq biz özümüzü həmişə gənc hesab edirik. Xüsusən də bugün bir yerdə oldum. Siz də özünüz gördüyünüz kimi hamımızda təbəssüm var, sevinç var. Özümüzü çox xoşbəxt hiss edirik və bu xoşbəxtliyi də arzu edirik ki, daim olsun. Bizim elimiz üçün, arzumuz üçün daim olsun və həmişə özlərinin xoşbəxt, özlərinin gözəl bir auralı hiss eləsinlər. Sevinirəm, həqiqətən də sevincimin həqiqətli yoxdur. Belə gözəl insanlarla, belə gözəl xanımlarla, bəylərlə, sinif yoldaşlarla bir yerdə bu yubileyi qeyd eləmək mənim üçün xüsusi bir əhəmiyyət daşıyır.